olduğumuz bu ərazi neft quyularının çox olduğu bir ərazidir və burada bir neçə neft quyusunun istismar müddəti dayandırılıb. Və o da məlumdur ki, belə ərazilərin yaxınlığında yaşayış evləri olmamalıdır. Amma təəssüf ki, nəinki yaxınlığında, hətta neft quyularının yarım metr məsafəsində burada fərdi yaşayış evləri tikilib. Vətəndaşlar baş verə biləcək təhlükədən bəlkə də bixəbərdirlər. Təkcə ərazidən gələn neft qoxusunun iyi belə sağlamlıq üçün ziyandır. Və onu da nəzərə alsaq ki, ölkəmiz seismik zonada yerləşir. Bax, o zaman istismar müddətini başa vuran neft quyularında sızmaların olması qaçılmazdır bəlkə də. Amma bir sual yaranır. Qadağan olunan ərazilərdə vətəndaşlara torpaqları kim satır? Yaşayış üçün icazəni hansı qurum verir? Bax, bu suallara cavab tapmağa çalışacağıq. Bu suallarımıza ilk cavabı ətraf ərazilərdə yaşayan sakinlərdən almağa çalışdıq. Evlərinin qapısı ölümə açılan insanlar suallarımız önündə cavabsız qaldılar. Sigara çəkirlər, yanır. Axırda gəldilər, doldurdular buranı, torpaqla doldurdular. O da orada görürsən, məftil calanıb, bax, o da orada. Qaldıranda hələ dəydi məftil, şey, alışıma verdi. Uşaqlarımız var, oynamağa yer yox. Bir də nə oturmağa, iskamya. Burada ev almışsınız da, siz ya torpaq. Burada yaşıyor da, bu da içəridə. Torpaq bilirdiniz də, jek evləri. Alanda bilirdiniz də, neftin ərazisidir. Hə, əlbəttə, hə. Bilirdiniz də, təhlükəli. Hə, bilirdik. Bilirdik. Bəs niyə aldınız? Nə imkansızlıqdan. Neftin ərazisi olduğunu bilirdiniz. Hə? Necə? Ərazidə ev alanda bilirdiniz də neftə qoyularını yerləşdirir. Yolda belə deyildi, təmiz idi, indi çox pis olubdu. Ev alanda bilirdiniz də neftin ərazisidir, havası təmiz olmayacaq, təhlükəli vəziyyət olacaq. O düzdür, amma daha biz bilmirdik ki, burdan magistral yol olacaq, onu bilmirdik axı. Burada dəhşət deyə, 2 ildir, 3 ildir burada oturmaq mümkün deyil, tozun əlindən oturmaq mümkün deyil. Siz neçə ildir burada yaşayırsınız? Mən şu 30 ildə infar. Ərazidə ev alanda bilirdiniz ki, neftin ərazisidir. Hə, alanda gəlib görmüşdük, daha bilmirdik bu dərəcədə də. İndi də ki, maşın gedir, çəkə bilərsiniz, maşın gələndə gönlü toz hara vurur. Ən təhlükəli vəziyyətlərdən biri Sabunçu rayonu Elşən Mehdiyev küçəsində müşahidə olunur. Burada evlər neft kəmərlərinin bir addımlığında inşa edilib. Bu boruların üzərində vətəndaşlar öz evlərinə rahat girib çıxmaq üçün özləri balaca körpülər düzəldiblər. Bu körpülərdən, məhz bu boruların üzərində olan bu düzəltdikləri körpülər vasitəsilə öz evlərinə gedib gəlirlər. Halbuki qanunla həm vətəndaşların təhlükəsizliyinin təmin edilməsi, həm də neft sənayesinin normal fəaliyyətinin təşkili məqsədi ilə boru xətlərindən 50 metr məsafədə hər hansı tikinti işlərinin aparılması qadağandır. Lakin Elşən Mehdiyev küçəsində nəinki 50 metr məsafədə mühafizə zonası pozulub. Hətta bəzi nöqtələrdə boru xətti insanların həyətyanı sahəsindən keçir. Bu da onu deməyə əsas verir ki, təhlükəli vəziyyət yarananda aidiyyatı qurumlar bu borularda təmir işləri aparmaq üçün çox güman ki, ərazidə qanunsuz olaraq tikilən evlərin sakinlərindən icazə almaq məcburiyyətində qalmalı olacaqlar. Bu isə neft kəmərinin mühafizəsini, hər hansı qəza zamanı operativ müdaxilə imkanlarını, xüsusi texnikaların işləməsini xeyli məhdudlaşdırır. Bütün bunlardan daha vacib məsələ isə odur ki, neft sızması nəticəsində partlayışlar baş verə bilər. Bu da həmin ərazidə yaşayan insanların həyatı üçün təhlükəlidir. Problemlə bağlı Sabunçu rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Sorğumuza cavab olaraq bildirildi ki, bu məsələlərə çox ciddi yanaşılır. Stat. Əvvəlki illərdə də olduğu kimi neft mədən ərazilərində heç bir qurum tərəfindən tikintiyə heç bir sənəd və heç bir icazə verilmir və verilədə bilməz. Baxmayaraq ki, neft mədən əraziləri bizim səlahiyyətdə olan ərazilər deyil, lakin bu ərazilər tərəfimizdən çox ciddi nəzarətdə saxlanılır və dəfələrlə inşa edilməsinə cəhd göstərilən tikililərin qətiyyətlə qarşı alınaraq sökülüb. Statın sonu. Ekspertlər hesab edir ki, yerli icra və ərazinin tabeliyində olan qurum tərəfindən bu kimi evlər sökülməlidir. Yaxşı, deyək ki, söküldü. Bəs aidiyyatı qurum vətəndaşa kompensasiya verəcəyimi? Təəssüf olsun ki, qanunla ümumiyyətlə kommunikasiya xəttlərinə yaxın, daha sonra xüsusi qorunan zolaqlarda, ərazilərdə, evlərin, hər hansı bir tək evlərin yox, tikililərin ümumiyyətlə inşa olunması qanundan qadağan edilir. Məsuliyyət birbaşa o boru kəməri hansı təşkilatın balansındadırsa, nəzarəti kimdədirsə, birinci növbədə onların üzərinə düşür. İkinci evdə isə yerdə icra orqanlarının üzərinə düşür. Onlar da yəqin bu kimi hallara göz yumublar ki,
gələcəkdə bu kimi torpaqların ola bilər ki, təyinatı dəyişilə bilər və yaxud da ki, ola bilər ki, idarələr həmin torpaqlardan imtina edərlər və onların gələcəkdə sənədləşməsi baş verə bilər. Qeyd edək ki, mövzu ilə bağlı SOKAR-a sorğu göndərmişik, amma 2 həftəyə yaxındır ki, sualımıza cavab gəlməyib. Dövlət Neft Şirkəti qabartdığımız problemə münasibət bildirəndə mövzuya yenidən qayıdacağıq. Aytən Sakitqızı, Arif Əliyev, APA TV.